Rusiyanın İşstal Xokkey Klubu bundan sonra maçın ən yaxşı oyunçusuna Kalaşnikov avtomatı hədiyə verəcək. Hədiyə barədə klubun rəsmi saytında məlumat verilib. Sentyabrın 10-da İzjevs xokkeyçiləri Çelyabinskin Çelmet komandasına 3-2 hesabı ilə qalib gəlib. Oyundan sonra İşstalın baş məşqçisi Ramil Sayfullin əlində əsl Kalaşnikov avtomatı ilə soyunma geyim otağına daxil olub. Bu hədiyə bundan sonra xokkeyçilərin özlərinin seçdiyi maçın ən yaxşı oyunçusuna təqdim ediləcək. Simvolik mükafatın birinci sahibi qapçı Saveli Kononov olub.